Salam əziz müəllimlər və abituriyentlər. Mart ayının 25-də sınaq qruplarımız açılır WhatsApp üzərində. Əgər kimlər qrupumuza qoşulmaq istəyirsə, 051 455 41 67 WhatsApp nömrəsindən əlaqə saxlaya bilər, yazıla bilər. Deməli, sınaq qrupumuz mart ayının 25-də açılacaq. Buraya nələr daxildir? Birinci, dördüncü qrup üzrə qəbullar 1995-ci ildən 2025 daxil olmaqla bütün birinci və dördüncü qrupların testləri həftədə 4 dəfə olmaqla sizlə paylaşılacaq. Sizə göndəriləcək, siz test işləyəcəksiniz. Sonra isə mən izahını göndərəcəm. Siz səhvlərinizə oradan baxacaqsınız. Eyni zamanda model suallar, çətin suallar, mövzu sınaqları, hər mövzu üzrə özünüzü sınaq, yəni yoxlaya bilərsiniz. Məsələn, özünüz üçün iki bölməni götürüb təkrarlamısınız. Özünüzü yoxlamaq istəyirsiniz ki, bu iki bölməni təkrarlamışam. Yəni buradan nə əldə elədim? Yəni nə qədər məsələn yoxlayıram özümü, neçə düzüm var. Mən təbii ki, hər göndərdiyim testin model olsun, mövzu sınaqları olsun, qəbullar olsun, hər birinin testini göndərəndən sonra əlbəttə ki, sonra izahını da göndərəcəm. Siz testi işləyəndən sonra izahına qulaq asanda oradan səhvlərinizi biləcəksiniz. Səhvlərinizə bir-bir qulaq asmış olacaqsınız. Video izahda hər bir test bir-bir izah olunur tək-tək. Eyni zamanda kimya test toplusunda birinci və ikinci hissədən ətraflı suallar. Xüsusilə birinci qruplar bilir ki, imtahanda 3 dənə sual ətraflı sual olur onlarda. Və belə suallar da dördüncü qrupların açıq suallarında istifadə olunur adətən. Birinci qrupda ətraflı suallar özü bir sual 6 baldır, 3 dənə sual olur 18 bal və təzə kimya test toplularında olan ətraflı suallar sizə başa salınacaq. Hər ətraflı testdə topluda baxa bilərsiniz. Ən azı 20 dənə sual var. Hər dəfə sizə həftədə bir dəfə də ətraflı suallar göndəriləcək. Siz işləyəcəksiniz, mən izahını göndərəcəm, siz səhvlərə baxacaqsınız. Eyni zamanda da hər bölmənin PDF-i. Əziz müəllimlər, bilirsiniz ki, YouTube-da abituriyentlər və müəllimlər YouTube-da dərs izahlarımı izləyirsiniz. Hansı ki, onların izahlarının materialları. Bəzi WhatsApp-da çox mənə yazırlar ki, müəllimə, bəs bizim də yəni bu YouTube-da izahınıza qulaq asırıq. Orada bəzən testi izah eləyəndə yaxud da dərs izahını izah eləyəndə deyirsiniz ki, bəs materialımda qeyd olunub. Yəni həmən materialların qaydaları sizlə bölüşüləcək. Yəni sizə göndəriləcək. Kimyani anlayışlarından. Yəni əgər kimlər qrupumuza qoşulmaq istəyirsə, WhatsApp qrupunda yenə deyir, WhatsApp nömrəsindən əlaqə saxlayıb WhatsApp qrupumuza qoşula bilər. Yenə deyirəm, mart ayının 25-də qrupumuz açılacaq. 051 455 41 67 ilə əlaqə saxlaya bilərsiniz. Hər bölmənin materialı ayrıca şəkildə sizə göndəriləcək tək-tək. Bir dəfə kimyani anlayışı, bir dəfə maddə miqdarı, bir dəfə dövrü qanun. Aylıq ödəniş 25 manatdır. Kim sınaq qrupumuza qoşulmaq istəyirsə, buyurub WhatsApp nömrəsinə əlaqə saxlaya bilər və ekranda gördüyünüz bunların hamısı yenə deyirəm qrupda paylaşılacaq. Oldu, sağ olun.